Salam həmkətlə izləyicilər. Bu videomuzda Dövlət İmtahan Mərkəzinin 9 sinif bıçaqlı imtahana hazırlaşanlar üçün riyaziyyatdan olan sınaqlar toplusundan sınaq üçün izahını verəcəm. Belə videoların davamı üçün kanalımıza abunə olmanız kifayətdir və bizim ödənişsiz sınaqlar qrupumuza qoşulmaq üçün 051 552 15 77 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. 1-ci sual. Kök 6 ifadəsi 8 üstə il, 4x bizə nə verilib? ifadəsinin qiymətini mənalası var. Kök 6 ifadənin dütələzdə mənası olması üçün böyük bərabər 0 yazmalım. Və 8-i atıram sağ tərəfə. 4x >= -8. Həll etm 4-də böləsəm x >= -2. Deməli olacaq -2-dən müsbət sonsuzluğa kimi, yəni C variantı. 2-yə baxaq də birinci kvadratla kök yerində moduldə çıxacaq cütdədir. P - kök altı 15 üstə yələ yenə moduldə çıxar. kök altı 15 - 2P = P-nin qiyməti 3.14-dur. P-nin qiyməti təqribən 3.14-dur. Bu mənfi ola bilər, çünki kök altı 15-dən kiçikdir. Ee, bu 2P-dir. 2p kök alt 15 ilə bu moduldan mənfədir. Yerini dəyişdirəm. kök alt 15 - p üssə yələp bunu da yer dəyişsə 2p + kök alt 11. kök alt 15 də ilə 2p-dən p çıxsam olu p. Yəni A variantı. 3-ə baxaq. B 0-dan kiçik olduq da. kök altında 14-cı dərəcədən B^20 3 A^23 B^42-də səhv eləmirəmisən. B^28 PDF-də biraz bozulmaq düşür. Deməli 14-cı dərəcədən A^28 B^42. Baxın, 28 14-də böləsəm o A-nın kvadratı modulda Birincinin 10-da beləsə modulla b-nin kubu. Kvadrat deyin, a kvadrat ilə olduğu kimi sad müsbətdir. b mənfi olduğundan olacaq qarşı əməfatın b-nin kubu. Mənfi -a kvadrat b-nin kubu cavab olur b variantı. Döyldə baxaq. 4-də yazılıb ki 3 kök altda 6 - 2 kökdir 2-nin kvadrat. Necə olacaq? Birincinin kvadrat, 3 kök altda 6-nın kvadratı eləyəcək. 54 - 2 misli. Deməli 12 kökdə 12. Bunların hansı? 3 * 2 = 6. 2 * 12 kökdə 12 + 2 kökdə 2 = 8. 54 + 8 toplasam 62 - 12 kökdə 12 edir. Düzdür? Deməli cavabımız olacaq hansı? 4-də A variantı. A variantı yoxdur, dostum. Bir dəqiqə. Beyazı xudda Çikiyə vursaq. E, A variantında verilib 12 kökdə. A variant deyil daha doğrusu. Bu sadəcə 12-dir. 12-ni yazaq. Deməli olur 62 - 12-nin 4 vur 3-ü yəsəm 4-dən keçər olarcək 24 kökdə 3. E, Cavabımız ozaq E variantı. Növbəti 5-ə baxaq. Kəsim məxrəcin idrasionalıqdan azad edim. Deməli 5-inci sualda Yeddi məxrəcin qoşması onu plus olacaq. Yəni kök altı 53 - 2 vuraq kök altı 53 üssə 2. Sürətə də vuruq kök altı 53 + 2. Məxrəc kök altı 53 kvadrat 53 2-nin kvadratdır. 7 vuraq kök altı 53 + 2. 549 7-nin iqtisadi məxləci də 7, yi, 7 qalı sürəti də kök də 53 üssə 2. Cavabımız ol hansı? Deməli, E variantı. Növbəti 6-ya baxaq. 6-da bizə deyir ki, ifadəsinin qiymətini tapın. Eee, kök altı 32. Kök altı 32-ni yaza bilərəm 4 kökdə 2 kimi. 108 108 36 vur 3 yazsa olar 6 kök 3 72-ni yazsaq deməli kök altında 72-ni yaza bilərik. 36 vur 2 olacaq 6 kök 2. 48 16 vur 3 olacaq 4 kök 3. Aşağıya bax 75 25 vur 3 də olacaq 5 kök 3 + 5 kök 2. Aşağıdan 5-i çıxarsam ortaq vuruq kimi olur kökdə 3 + kökdə 2. 4 kökdə 2 + 6 kökdə 2-ni toplasaq 10 kökdə 2 üstə yəl 10 kökdə 3. Bərabər sürətdən 10-u çıxarsam ortaq vuruq kimi. Deməli sürətdən 10-u çıxarsaq ortaq vuruqdur. Olur kökdə 3 üstə yəl kökdə 2, aşağıda da kökdə 3 + kökdə 2. 5-i də var qarşısında. Bunlar ixtisarı görə 15-ə bölsəm olacaq 2. Yəni C variantı. 7-yə baxaq. 5√75. Deməli 5√75 25√3-də yenə olacaq 5√3. Üstə yələ 20 bölək √5 - b-dən b çıxır 3 qalılı kökə bərabər. İndi bulların belə edeyim. 5 ilə 5 ixtisar getsin. Olur 1/√3. Üssə yə. Bunu da qoşmasın. Mən hələ 20 qalaq √5. √5-i √5-ə bölsəm √5, 5, 5. - 1/√3. Bunlar islah olunur. 20-ni 5 ixtisar gir, olun nəcə 4√5. Yəni E variantı. 8-ə baxaq. 8-də deməli birinci də kvadratla kök gəlir, modulda çıxır. Modulda -1. Üssəyə görə ikinci də kubla deməli gələndə oldu ki, çıxır -3. Modul elə yoxdur. -2-nin kvadratı eləyəc 4. -3-ün kubu eləyəc -27. Bərabər 5 - 3 - 4 + 27 olacaq. 5-dən 3 çıxsam 2, 2-dən 4 çıxsam mənfi ki + 20. 27-dən də ki hissəni necə olur? 25, yəni C variantı. 9-a baxaq. İfadəsin qiymətini hesablayırıq. Baxın, eyni kök altında yazaq köklərin dərəcəsi çünki eynidir. Yazaram eyni kök altında 2.7-ni yazaram, 10.27. E 5.27-i 25-ə çevirsək düzgün olmur. 27. 27-ni 5-ə böləsəm 135, üstün 25 gəlsəm 160. 27-lə iqtisar gedir 10 10 1 160 10 16. Oğlu kök altı 16. 16-dan 2-yə çıxın 4, yəni C variantı. Növbəti 10 nömrəli sualımıza baxaq. 10 nömrəli sualda deməli yazıb ki A 0-dan kiçik və B 0-dan kiçik olduqda hansı ifadənin mənası var? Yəni A da mənfidir, B də. A van kök 6 ifadə cüt tərcil mütləq olub müsbət olmalı. 2A-nın kubu B baxın a da mənfi də b də dərəcələdə tək də mənfini mənfiə vura bilirik müsbət qarşıda da mənfi işarə olacaq mənfi mənasız yoxdur b-yə baxaq kök altda -2a-nın kubu b-si 5 dərəcələ tək olduğuna mənfi mənfi eləyəcə hasil müsbət mənfiə də vura nda oldu mənfi c-yə baxaq a üs 4 b cüt dərəcədən qüvvət mənfi müsbətə çevrilir b-də mənfi hasil nəyli mənfi mənası yoxdur. D-yə baxaq. mənfi a³ b⁵⁸. b⁵⁸ həmişə müsbət olacaq. a³ isə mənfi olacaq dərəcə təyin. Bunların hasil nəyli müsbət mənası var D variantı. 11-ə baxaq. a 0-dan böyük. b 0-dan kiçik yolluqda. E, kök altında 25 a^6/49 b^10 deyir ki ifadəsini sadələşdirin 25-dən kök çıxır 5 a^6 kökün dərəcəsi 2dir bunu səm olar a-nın kubu moduldadır sonra 49-dan 7 çıxıb onu da 2-yə bölsəm olar moduldadır b^5 a müsbət də moduldadır 5 a^3 b mənfidir olacaq mənfi -7 b^5 düzdür Deməcə cavabımız o hansı? -7.5 -7.5 e, a kubu bölünsün b üsbəc cavab olub b variantı. 12-yə baxaq. Ədədi hansı 2 alındız tam ədəd arasında yerləşir? E, deməli kök altında -55 idi, düzdür? 55-dən təqribən neçə çıxır? -7.8 olsun. Ona bu yerləşir mənfi 7 ilə -8 arasında, düzdür? Hansı tam ədəd arasına yerləşir mənfi -7, mənfi -8 arasın? Cavab olub D variantı. 13-ə baxaq, ifadəsinin qiymətini hesablayım. E, kök altında 8-ci dərəcədən. Deməli 3 atsəm kökün altında 3-cü dərəcədəni olacaq 3-ün kubu, 9 və 3-ün kvadrat. Düzdür? aşağıda 4-cü dərəcədə 9 e, deməli 9-u alsam kökünün altına e, olacaq 906 240 3 üstü 4 says 3 üstü 5 demək. bərabərdir. Deməli bu halda aşağıda köklərin dərəcəsi vurulur bir-birinə. Olur 24-cü dərəcədən e, 3 üstü 5 Aşağıda da 24-cü dərəcədə e, 9³ 6³ 12 3³ 17. E, eyni kökdə yazsam, yəni 24-cü dərəcə e, 5 dənə ixtisar geysin, olur, 3 ixtisar getsin. Demə olar 1/3¹² . Bunu da ixtisar aparsam olacaq kök altında 1/3. 12-ni belə ixtisar aparsam, yəni 1/√3. Cavab olur. A variantı. 14-də baxaq. 14-də yazıb ki, a - b. A-nəvəsinə yaza bilərəm. Baxın bu şəkildə. a üssü 1/3-i və yaxud da köklə yazaq. Yəni kök altı 3-cü dərəcədən a-nın kubu - kök altı 3-cü dərəcədən b-nin kubu. Aşağıda kök altı 3-cü dərəcədə a kvadrat + 3-cü dərəcədən b kvadrat plus 3-cü dərəcədən ab süsəyan 3-cü dərəcədən b bərabər e, və fikir verəsə sürətdəki müxtəsəni açılışını yazsam, deməli olur 3-cü dərəcədən a - 3-cü dərəcədən b 1-incinin e, kvadrat 3-cü dərəcədən a-nın kvadratı e, plus hasillər 3-cü dərəcədən ab plus 3-cü dərəcədən b-nin kvadratı olur aşağıda da 3-cü dərəcədən a kvadrat + 3-cü dərəcədən b kvadrat + 3-cü dərəcədən ab -+ 3-cü dərəcədən b. Bunlar ixtisar gedir. Qalır 3-cü dərəcədən a - 3-cü dərəcədən b üstəgəl 3-cü dərəcədən b. Bunlar da islah olunur. Qalır 3-cü dərəcədən a. Cavabımız ol hansı? C variantı. Sonra növbəti baxaq 15-ə. a < 0 b > 0 olduqda ifadəsini də vurğu kök işarəsi altına salın. a < 0 b > 0 olduqda ab k var da. Deməli sağsaq kökün altına olur a-nın kvadratı a 0-dan kiçik olduğuna görə çöldə mənfi saxlayıram b kvadratın kvadrat furaq bir dəqiqə 4-cü dərəcədəndir bu. Dərəcə 4 mənfi qalsı çıxdı olur. a üs 4 b kvadrat üs 4 deyirik b üs 8 a kvadrat bölünsün b üs 9. Düzdür? Bərabər. İndi bunu da sadələşmələ aparsaq. Eee deməli 8-ə istiqsar gətsin qarın mənfi kök altında a^6 / b. Fikiri verin hansıdır? Cavab olacaq 4-cü dərəcədən D variantı. 16-cı suala baxaq. Növbəti x natural ədədi üçün. Eee, deməli olur e n-in hansı ən kiçik natural qiymət a^n ifadəsi naturallarda da olar. Deməli a = 7-ci dərəcədən x kvadratın azsam kökünü aldaq olur 3-cü dərəcədən x kvadratının kubu. Vuraq x. Bu da bərabərdir. Köklərin dərəcəsi ol 21, ikinci hesablasam 6, bu da üzərinə gəlsim x üstü 7. Yəni e e-nin ən kiçik natural qiymətində a üstü n olar. a üstü n olar. İndi burada İxtiyari daxil sarapaçam ol 3-cü dərəcəli x. düzü. Onda x natural ədəd e n-in hansı ən kiçik natural qiymətində ifadəsi a to n ifadəsi natural ədəd olar. Deməli onda a b bə, kubu bərabər kuba yüksətsəm olacaq nə? Burda kub gələcək çünki 3-cü dərəcədən x-ə. n nə olacaq? 3. n = 3 x kökdən çıxması üçün 17-yə baxaq. 32 2 üssü 5 demək. 2 üssü 5 qüvvəti 3 də 2, 5 də 2 daha doğrusu. Üstəgə 0 tam mində 125, 8-də 1 demək. 8 də 2 üssü -3-dür. Yəni 8-də 1-i yazaram 1/2-nin kubu. Bu da o necə 2 üssü -3. Mənfi -1 tam 3-də 2-nin çevirsək olur -3-də 5 üssə gələ 300 0-a bərsə olur 500 0 0 tam mində 1 o da olur 0.1-in kubu üssü -3 də 1 düzdür indi yazaq pulda 5 ilə 5 gətsə 2-nin kvadratı elə 4 -3 ilə -3 gətsin 2 üssü 5 elə deməli 32 5 üssü 0 edir b Nəticədə 3 ilə 3 gəlsin. O, 0.0, 0.1 də 0.1 demək. 3 üstü mənfi 1. 36 37 üstə bu da təxminən çək olun. Cəmi isə 47. Növbəti baxaq 18 nömrəli suala. Bizə deyir ki, ifadəsinin qiymətini hesablayın. 18. Kök altında kəfi etdi üç sayət deməli 3 - 2 kökdə 5 bula saxlayıraq hələ ki vurulsun kök altında 29 + 12-ni yazsam 2 * 6 6-nı əssam kökünün altına elə 6-nın kvadratı 36-dır 5-ə bölsəm 180 düzü kökdə bağlayaq ta pəravəd Ə, e, deməli bunu necə yaza bilərik? C vuranı 180-i toplayanda 29 ikimiz var. 20 ilə 9 olardı. Necə yazam kök altda 47 üssə gəlir. 3 - 2 kökdə 5 vuraq kök altda 9-dan kök 3 çıxır, 3 üssə gəlir. kök altda 20-nin kvadratının açılışıdır. kök 6 ifadə. Buna bərabərdir. Demək, o, kök altda 47 üssəyələr 3 - 2 kökdə 5. Burada kvadratla kök gəldiyinə, modul da çıxmaya ehtiyac yoxdur, müsbət. Kök altda 20-də 2 kökdə 5 demək. O, üsəgəl 3 + 2 kökdə 5. Bu da bərabər. O, kök altda 47 + 3-ün kvadratı 9, 2 kökdə 5-in kvadratı - 20. Aydındır? 9-dan 20 çıxsa -11.47-dən -11 gəlsəm yəni kök altında 36. 36-dan da kök çıxır 6. Növbəti 19-a baxaq. Deməli 19-a. Baxın köklərin dərəcəsi eynidir, eyni kök altında yazırıq. 3-cü dərəcədən. Sürətdə 4 - kök altında 15. Məxrəcdə 31 üstə yə 8 2 vuruq 4 yazıram, 4-ü atıram kökün altına. 4-ün kvadratı 16. 15-ə bölsəm 200. -dir üsə üstə gələk kök altında 15 bərabərdir yenə 3-cü dərəcədə sürətdə 4 - kökdə 15 məxrəcdə. Vuranda 240 toplayanda 31 eləsən 15 də 16 da hasil 240 elə toplayanda 31. Onda olurmu? 4 + kökdə 15-in kvadratı. Bu şəkildə olurmu? E, deməli üstə gələk kök altında 15. İndi belə eləyək. Sürətin qoşması vurmalıq 3-cü dərəcədən onda olacaq. 4 - kökdə 15 * 4 / kökdə 15. Onda məxrəcdə kub olacaq. 4 + kökdə 15-in kubu / kök altında 15. Bərabər sürət 1 eləyir. 3-cü dərəcədə də Aşağıda 4 + kökdə 15-in kubudur, düzü. Üstə gələk kök altı 15. 1-dən 1 bir çıxır, aşağıda da kub gedir, olur 1 bölək 4 + kökdə 15 + kök altı 15. İndi bunun qoşması ilə vursam, yəni 4 - kök altı 15 aşağıda 4 + kökdə 15 vuraq 4 - kök altı 15 üsəyələk kök altında 15. Mərhələc 1 eləyir, onda yazıram 4 - kök də 15 + kök altında 15. Bunlar da islah olunur, cavab olacaqdır. 20-ci suala baxaq növbəti. 20-də deyir ki, a neçə tam qiymət ifadəsinin mənasını var? kök altında 14 - a üsəyələk kök altında a - 9 onda bunlar kök 6 ifadələb böyük bərabər 0 olmalı. Cüt dərəcəli a / 9 >= 0. Deməli burda -a >= -14 hər tərəf mənfi olsam a <= 10. Burdan da AB bərabər 09 kəsişməsi olacaq 9 14 parçası, düzdür? 9 14 parçası. Bunların da sinx tapmaq üçün 14-dən çıxım 9, 51 gəlin. Rinəqdə sayı 6-dan. 21-ə baxaq və dəsən qiymətini tapın. 3 üssü -3. Burada 6 2 vur 3 deməkdir. Yazıram 2 üssü -3 qüvvəti 4. Sonra 3 üssü -3 qüvvəti 4. Aşağıda 8 2-nin kubudur. 3-ə vursam o olur 2 üssü -9 qüvvəti 2. Burada 162 81 vur 2-dir. O olur 2 üssü -4. 80^3^4-4də olsam 3^4 = ə deməli -3^4də bolsa -12. Burda da mənfi -12 mənfi -3 ilə olur 3^-15 2^-12 aşağıya baxaq olur 2^ mənfi -18 mənfi -4 də burada var mənfi -22 3^-16 15 dən sıxıqsal gərsə aşağıda qal 3^-1 On ikidən sıx ixtisarlayası aşağıda qalı 2 üs mənfi 10. Düzdür? 2 üs mənfi 10. E sürətlə də 1 bərabərdir məf, 1, 3 üs mənfi 1 53-də 1 sürətə qalxır. 2 üs mənfi 10 deyilib 1 böl 2 üs 10 tərsinə qalxır sürəti. O da 2 üs 10. Düzdür? İndi fikir verək. 2 üs 6 64. 2^7 128 2^8 eləyir 256 2^9 eləyir 512 2^10 eləyir 1024 1024-ü 3-ə vursaq eləyəcək 3072 Aydındır? Deməli 22-ci sualda bizə deyir ki, e, ifadəsini sadələşdirin. Fikir verin. 4 - 3a 2 digərini yenidən isəm qarşıya mənfi çıxıb kök altında 3 a bölünsün 4 - 3a vuraq bunun tərsini kök altında 3 =+ 2 bölünsün 2 bərabər ortaq məxrəc 4 - 3a sürətdə olacaq 2 - kök altında 3a Demə, məxrəcdə vuraq 2. Sürətdə də yerində isəm o 2 + kök 6 3a. Bərabər 2-nin kvadratı 4, kök 7 3-un kvadratı 3 ça. Aşağıda da 4 - 3 = 1 vuraq 2. Bunlar gedib 1 2-yə bölsəm o 0.5. Aydındır? 28 + 10 yazıram 2 * 5 5 6-nın kökünün altında o 75. Aşağıda 10 - 4 * 2 * 2 2-ni atıram kökünün altında 24. 24 və vurulsun 5 - kökdü 3 aşağıda 2 + kökdə 6. Bərabər. Vuranda 75 toplananda 28-dəsin 25-lə 3-dür. Onda yazıram 5 üsə yar kökdü üçün sürətdə kvadratı Buradan deyim də toplayanda onun 6 ilə 4-ü yazıram 2 pluss kökdə 6-nın kvadrat. vurulsun 5 minus kökdə 3 aşağıda da 2 pluss kökdə 6. Yəni məsələ burada çıxmadı. İndi kökdə 6 - 2, yəni artıq müsbət də olsa. Kvadratla köklə gedib modulla çıxıb olub 5 pluss kökdə 3 aşağıda kökdə 6 - 2 kökdə 6 - 2 bunlara da vursam 2 + kökdə 6 sürətdəkinə vursam 5 - kökdə götürüş qoşmalar alındı. E, kökdə 6-nın kvadratı 6, 2-nin kvadratı 4. 5-in kvadratı 25, kökdü üçün kvadratı 3. 6-dan 4 çıxsam 2 məxrəcdə, 25-dən 3-ü çıxsam 22 22-ndəkiyə bolsam olacaq 11. 24-də baxaq növbəti. 21-ci şəkli üzərində göstərək. Deməli bizdə nə hissə? Ayrılmayan AB, BC, EF, K yeni sahəsi, yəni bunun sahəsini. Bunun sahəsi bir 320 kvadratdır. Onda 220 kvadrat nədir? 18-in -nə, 18 -nə, tərəfləri oldu 18. Düzbucaqlının sahəsindən böyük düzbucaqlının sahəsini olacaq kvadratın sahəsini çıxsaq, soruşulanı alarıq. Demə 24. Böyük düzbucaqlının sahəsi olacaq. Eyni olur. Deməli kök altda b + 18 vurraq kök altda a + 18 kvadratın sahəsi də 320-dir. Bərabər vurub aşsaq kökdə ab + 18 kök altda b p + 18 kök altda + 324 x 324 = 324 dəsilaha olsun kök altda ab 18 x ortaq vuruq kimi olur kök altda b + kök altda a Aydındır? Maraqlı sualdır. 25-ə baxaq. Yazıb ki, 4 kiçik = x tiq bərabər 6 olarsa. Yəni e, baxın, cüt dərəcədən köklər gələndə modul da çıxılacaq. Birinci moduldur x - 3 üssəyə gələ modulda x - 7 aşağıda moduldur x - 8 üssəyə gələ. Daha doğrusu çıxılsın. Modulda 6 - x bərabərdir. X 4 ilə 6 arasında yerləşən birinci modul müsbətdir. İkinci modul mənfi Bu modul olacaq mənfi, bu modul müsbət. Müsbət oldu kimi çıxır x = 3. Burda y yerlə dəyişik çıxır 7 - x. Aşağıda yerlə 8 + x. Bu mənfi qarşıda var deyən işarə dəyişik 6 + x. X-lər islah olunur. X-lər islahı 7-3 çıxsam 4, 8-6 = 2. 4-ü 2-yə böləsəm nə çıxacaq? 2. Aydındır?